Aprelin 8-də saat 14 radələrində Qaradağ rayonunun Güzdək qəsəbəsində yerləşən Daş Çarxanasında 1997-ci il təvəllüdlü Əhmədov Əli Muxtaroğlunun təmir işləri zamanı xəsarət alması nəticəsində ölüb. Kanal 13 xəbər verir ki, bu barədə Qaradağ rayon prokurorluğundan Modernaza verilən məlumata görə Əli Əhmədov Daş Çarxanasında traktorun təmiri zamanı ekskavatorun qovşağına aslı vəziyyətdə olan döşəmə ilə elektron kabinasının arasında qalıb. Faktla bağlı Qaradağ rayon prokurorluğunda cinayet məcəlləsinin 162.2 əmək mühafizəsi qaydalarını pozma ehtiyatsızlıqdan insan ölümünə səbəb olduqda maddəsi ilə cinayet işi başlanıb. Prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibb ekspertinin iştirakı ilə hadisə yerinə və meydə baxış keçirilmiş, məhkəmə tibb və məhkəmə texniki təhlükəsizlik ekspertizaları təyin olunmuş və digər zəruri tədbirlər yerinə yetirilib. Hazırda iş üzrə istintak hərəkətləri davam etdirilir.